Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalan şəhərində Apark yaşayış kompleksində. Çox gözəl bir kompleksdir. 2 otaqlı düzəlmə bir mənzili təqdim edəcəyik. Keçən mənzili sizə təqdim edeyim. Sahəsi 57 kvadratdır. Yenə təkrar edirəm. 7 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 2 otaqlı düzəlmə bir mənzildir. Girişdə sağda belə bir sanitar qovşaq var. Burada belə bir mətbəx yığıblar. Gördüyünüz kimi mətbəx mebeli quraşdırılıbdır. 2 otağa düzəlmə bir mənzildir. Apark yaşayış kompleksində yerləşir. Burada belə bir otaq var. Gördüyünüz kimi belə bir qonaq otağıdır. Burada isə bir başqa otaqdır. Bu otağın qarşısında balkonu da var. Belə bir balkonu var. Bu evin qiyməti 73 min manata satışa çıxdı. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bu günə bu qədər, sağ olun.